Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər, dəyərli dostlar, kanalda xoş gəlmisiz. Bu günlərim izləyicilərin istəyi ilə dekor qaymağının hazırlanması videosunu çəkmişəm. İnşallah bəyənərsiz. Qaymağımızın kremi əvvəlcədən salmadan 2-3 saat əvvəl soyuducuda gözlədirik, tam soyuq olur. 1-5 dəqiqə çaldıqdan sonra asta xodda, sonra xodunu artırırıq az miqdarda həll olunub, qatlaşdığını hiss elədikdə üzərinə 3 şonka əlavə edirik. 1 stəkan. 5 dəqiqə da çaldıqdan sonra qaymağımız hazır. Çox gözəl, dadlı, kvamı yerində. İnşallah videomuzu bəyənərsiniz. Xahiş edirəm, əziyyətə, əməyə dəyər verən hər kəsdən kanalımıza abunə olmağı, like atmağı unutmayın. Bizi izlədiyiniz üçün çox sağ olun. Göz haqqınızı halal edin. We'll be driving six white horses. Thank you.